Bakı 2017 könüllülük proqramı böyük marağa səbəb olub. İslam həmrəliyi oyunlarında könüllü olaraq fəaliyyət göstərmək üçün 2 ay ərzində 12.500 gənc qeydiyyatdan keçib. Bu haqda Gənclər və İdman Nazirliyinin mətbuat katibi Səmaya Məmmədova məlumat verib. Bakıda keçiriləcək 4-cü İslam həmrəliyi oyunlarına könüllülərin qeydiyyatı başa çatdı. Artıq bununla da gənclərin könüllü seçilmiş 8.000 gəncin bölümünə başlanılacaq. Çünki protokolda da işləyən olacaq, nəqliyyatda da, idmançılarla da, qarşılanmada, yola salınmada, açılış bağlanış mərasimlərində, yəni bütün belə demək olarsa oyunların həyata keçirilməsində əhəmiyyət kəsb edən sahələrdə təbii ki, könüllər cəlb olunacaq.